Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. Azerbaycanla sərhəddə təxribat törədərkən məhv edilən erməni hərbçilərinin sayı 4-ə çatıb. Oxu24.com-un xəbərinə görə Ermənistan Müdafiə Nazirliyi bugün baş verən silahlı toqquşmalarda 4 hərbçi itirdiklərini etiraf edib. Nazirlik bir erməni hərbçinin yaralandığını açıqlayıb. Ermənistan bugün Azerbaycanla sərhəddə törətdiyi təxribat nəticəsində məhv edilən hərbçilərinin adlarını açıqlayıb. Ermənistan Müdafiə Nazirliyi məlumat yayıb ki, Ermənistan ordusunun hərbçiləri Andranik Arşakoviç, Antonyan Arsin, Aleksandroviç, Mkırtsyan, Vatsakan Soroviç, Vardanyan və Narek Karinoviç Pogasyan ölüb.